3-cü sinif 64-cü ses. Burada da ardıcıllıqdır. Baxırıq 5-dən necə yaddan alırlar? Üstünə 2 gəlirik. 7-dən sonra 12 necə alınırsa, yəni üstünə 5 gəlir və belə ardıcıllıq davam edir. Üstə gəl 2 14, üstə gəl 5 19. Üstə gəl 2 21, üstə gəl 5 26 olur. 26-nın da üstünə 2 gələndə 28. Deməli doğru cavab 26 28 B bəndi.